Zərdab rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən müvafiq tədbirlər nəticəsində ev şəraitində müalicə alan koronavirus xəstəsi rayon sakini Səbuhi Ağayev saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, aktiv COVID-19 virusunun daşıyıcısı olan bu şəxs karantin qaydalarını kobud şəkildə pozaraq dəfələrlə polis əməkdaşlarının xəbərdarlıqlarına baxmayaraq yaşadığı ünvanı tərk edib. Onun evini tərk edərək rayonlar arasında insanların hərəkət etdiyi məkanlara getməsi polislər tərəfindən aşkar edilib. Məyin edilmiş tibbi prosedurlar gözlənilməklə Səbuhi Ağayev yaşadığı evə qaytarılıb. Onun barəsində toplanan materiallar Zərdab rayon polis şöbəsinin istintaq bölməsinə təqdim edilib. Səbuhi Ağayev barəsində Cinayət Məcəlləsinin 139.1.1, yəni epidemiya əleyhinə və karantină rejimlərinin pozulması maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Ondan